Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Əvvəlcə anonslara nəzər salaq. Cinayət üstə cinayət, avtomobil qaçıran şəxsdən narkotik vasitə tapıldı. Müəmma 18 yaşlı oğlan özünü asaraq intihar etdi. Ailə dramı, Masallıda evdə baş verən partlayışda xəsarət alan ər və arvad həyatlarını itirdilər. İki maşın toqquşdu, sürücü hadisə yerində keçindi, iki nəfər xəsarət aldı. Nalayiq söz işlədən bədəlini qanı ilə ödədi, 5 bıçaq yarası alan şəxs komadadır. Dəhşətli faciə, avtomobili alışan kişi yanaraq can verdi. Gördüm ki, maşın alışıb, içində qışqırı səs gəlir. Sürücünün öz başnalığı kameraya düşdü, onun kimliyi araşdırılır. Oyuncaqla apteke girib pul almaq istədiyi yaxalandı. Ağrıda olduğuma görə bir dənə aptek görmüşdüm. Gedib gəlmişdim ona. Kürdəmirdə minik maşını alışaraq yanıb, sürücü yanaraq dünyasını dəyişib. Yol nəqliyyat hadisəsi Bakı-Qazax yolunun rayonu Xırdapay kəndindən keçən hissəsində qeydə alınıb. Ağdam rayon Xındırıstan kənd sakini 60 yaşlı Həsənov Vahid Yusif oğlunun idarə etdiyi maşın Bakı istiqamətində hərəkətdə olarkən sürücü qəfildən idarə etməni itirib. Avtomobil yoldan çıxaraq bir neçə yüz metr torpaq yolla getdikdən sonra maşını alıb bürüyüb. Nəticədə sürücü Vahid Həsənov avtomobildə yanaraq dünyasını dəyişib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Kürdəmir rayon Dövlət Yanğından Mühafizə İdarəsinin texnikası və canlı qüvvəsi cəlb edilib. Yangın söndürülüb. Üzü uzaq tərəfə gedəndə yanğın gördüm və keçdim bura. Gördüm ki, maşın alışıb, içində qışqırı səs gəlir. Heç bir kömək eləyə bilmədim. Meyid avtomobildən çıxarılıb və müayinə olunması üçün Səhiyyə Nazirliyinin Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Kürdəmir rayon şöbəsinə aparılıb. Hadisənin hansı səbəbdən baş verməsi hələ ki məlum deyil. Faktla bağlı araşdırma aparılır. Bərdədə iki maşının toqquşması sürücünün ölümü ilə nəticələnib. İki nəfər isə xəsarət alıb. Yevlax Bəhramtəpə avtomobil yolunun Bərdə rayonunun Göbər kəndi ərazisində VAZ-2107 markalı avtomobillə Nissan markalı minik avtomobili toqquşub. Nəticədə hələlik şəxsiyyəti məlum olmayan Nissanın sürücüsü ölüb. VAZ markalı avtomobilin sürücüsü və sərnişini ağır xəsarət alıb. Hər iki yaralı Bərdə rayon mərkəzi xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır. Bakıda avtomobil qaçıran şəxsdən narkotik vasitə götürülüb. Nərmanov rayon polis idarəsinin 18-ci polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində aprelin 24-də Fərziyevin Hyundai markalı avtomobilini qaçırmaqda şübhəli bilinən Zərdab rayon sakini Məmmədov aprelin 24-də rayon ərazisində avtomobillə birgə saxlanılıb. Şəxs axtarış zamanı ondan metamfetamin aşkar edilərək götürülüb. Faktla bağlı araşdırmalar davam etdirilir. Bakıda bir sürücünün xuliqanlıq edərkən çəkilmiş videosu yayılıb, hazırda həmin sürücünün kimliyi araşdırılır. Belə ki, şikayət edən şəxs deyir ki, aprelin 26-sı Qaraçuxur qəsəbəsi Zığ Mədən yolunda qaydalar çərçivəsində hərəkət edən zaman arxadan Mercedes markalı avtomobilin sürücüsü yüksək sürətlə hərəkət edərək ondan yol istəyib. Qarşıdakı sürücünün yol vermədiyini görən Mercedesin sürücüsü səs siqnalı verərək onun qarşısını kəsib. O daha sonra avtomobildən düşüb sürücünün yanına gələrək nalayiq söyüşlər söyməyə başlayıb. Üstəlik sürücünün üzündən vuraraq hadisə yerindən qaçmağa çalışıb. Görüntünü qeydə alan sürücü bu barədə Daxili İşlər Nazirliyinin 102 qaynar xəttinə şikayət edib. Masallıda aprel ayının 16-sında evdə baş verən partlayış zamanı xəsarət alan ər və arvad bugün xəstəxanada dünyalarını dəyişiblər. Aprelin 16-sında Təzə Alvadı kəndində kənd sakini İntiqam Qədiyev və məxsus fərdi yaşayış evində partlayış zamanı ev bütövlükdə dağılıb. Nəticədə İntiqam Qədiyev, həyat yoldaşı Sevinç Qədiyeva, övladları Rüfanə Qədiyeva, Cahid Qədiyev və Zəhra Qədiyeva ağır xəsarətlər alıblar. Ümumilikdə xəsarət alan 5 nəfər Bakıdakı 5 saylı şəhər kliniki xəstəxanasına göndərilib. İntiqam Qədiyev və arvadı Sevinç Qədiyeva müalicə aldıqları xəstəxanada bugün dünyasını dəyişiblər. Faktla bağlı Cinayət Məcəlləsinin 314.2-ci səhlənkarlıq ehtiyatsızlıqdan ağır nəticələrə səbəb olduqda maddəsi ilə başlanılan cinayət işi 314.3-cü maddəyə tövsif edilib. Müəmma Şamaxıda 18 yaşlı oğlan intihar edib. Nurlan Babayev yaşadığı binanın girişində özünü kəndirlə asıb. O, həmin vəziyyətdə ailə üzvləri tərəfindən aşkar edilərək kəndirdən çıxarılıb. Nurlan Babayev ağır vəziyyətdə xəstəxanaya çatdırılıb. Ona tibbi yardım göstərilsə də həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı Şamaxı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 125-ci özünü öldürmə həddinə çatdırma maddəsi ilə cinayət işi başlanılıb. Hadisə yerinə baxış keçirilib. Məhkəmə tibbi ekspertizası təyin olunub. Digər zəruri istintaq hərəkətləri həyata keçirilib. Araşdırmalar davam etdirilir.
apteka silaha bənzər alətlə baskın edən şəxs saxlanılıb. Aprelin 21-də axşam saatlarında Sabunçu rayonunun Zavrat qəsəbəsində yerləşən apteklərdən birində üzündə maska olan naməlum şəxs əlində tapancaya oxşar alətlə əczaçını hədələməklə 700 manat pulu quldurluq yolu ilə talayıb. Bakı şəhər baş polis idarəsinin cinayət axtarış idarəsi, Sabunçu rayon polis idarəsinin cinayət axtarış şöbəsi və 15-ci polis bölməsi əməkdaşlarının birgə keçirdiyi təxirəsalınmaz əməliyyat axtarış tədbirləri nəticəsində quldurluq əməlində şübhəli bilinən paytaxt sakini, əvvəllər cinayət məcəlləsinin 234-cü maddəsi ilə məhkum olunmuş İlqar Paşayev müəyyən olunaraq tutulub. O ifadəsində uzun müddətdir ki, narkotik vasitələrdən asılı olduğunu və bu səbəbdən aptekə baskın etdiyini bildirib. Saxlanılan şəxs aptekdən əldə etdiyi pulla şəxsiyyəti hələ ki istintaqa məlum olmayan mənbədən öz istifadəsi üçün narkotik vasitələri aldığını bildirib. Narkotik istifadəçisiyim. Ağrıda olduğuma görə bir dənə aptek görmüşdüm, gedib gəlmişdim ora. Orada bir dənə qız işləyirdi. Dənizacı qalqa var idi, yalancı tabanca. Girdim apteka, korxutdum, kassadan götürdüm, 600 manatı götürdüm, qaçdım, getdim. Qeyd edilən faktla bağlı Sabunçu rayon polis idarəsi istintaq şöbəsində cinayət məcəlləsinin 181.1 quldurluq, yəni özgənin əmlakını ələ keçirmə məqsədi ilə hücuma məruz qalmış şəxsin həyatı və ya sağlamlığı üçün təhlükəli zorakılıqla və ya belə zorakılıq tətbiq ediləcəyi hədəsi ilə bağlı olan baskın maddəsi ilə cinayət işi başlanılıb. İlqar Paşayevin ətrafında əməliyyat axtarış, əməliyyat istintaq tədbirləri davam etdirilir. Tanışların mübahisəsi qanla bitdi. Hadisə paytaxtın Suraxan rayonu Əmircan qəsəbəsi Bəhluzadə küçəsi döngə 17 mənzil 11-in qarşısında qeydə alınıb. Qəsəbə sakini 25 yaşlı Fariz Mahiroğlu Babaşov tanışı, Yasamal rayon sakini 32 yaşlı Ülvüz Akiroğlu Hüseynova iki bıçaq zərbəsi vuraraq öldürməyə cəhd edib. Yaralı 3 saylı şəhər klinik xəstəxanasına yerləşdirilib. Fariz Babaşov hadisə yerindən qaçıb. Faktla bağlı cinayət məcəlləsinin 29.120.1-ci qəsdən adam öldürməyə cəhd maddəsi ilə cinayət işi başlanıb. Fariz Babaşovun tutulması istiqamətində əməliyyat axtarış tədbirləri həyata keçirilir. Sumqayıtda iş yoldaşları arasında düşən mübahisəyə bıçaqlanma ilə son qoyuldu. Bıçaqlanan şəxs hazırda koma vəziyyətindədir. Hadisə 9-cu mikrorayon ərazisində qeydə alınıb. Sumqayıt şəhər sakini 37 yaşlı Ramil Orucoğlu Xəlilov iş yoldaşı İlxan adlı şəxs tərəfindən bıçaqlanıb. Ona 5 bıçaq zərbəsi vurulub. 95. Yaralı ağır vəziyyətdə xəstəxanaya çatdırılıb. Ramil Xəlilov hazırda koma vəziyyətindədir. Hadisənin nə üstündə baş verdiyi hələ ki məlum deyil. İlkin məlumata görə hadisəyə səbəb nalayiq ifadələr olub. Hazırda faktla bağlı araşdırma aparılır. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Operativ hissə verilişini isə hər gün izləməyi unutmayın. Sağ olun, salamat qalın.